Üreyim, hayatım. Mandolin? Mandolin yok, apelsin. Apelsin mandolin. Mandolin. Bu da benim. Küçük bir market alışveriş elədim evə gələrkən. Biraz belə dağınıqdı bura yediyim. Yediyim hamısı qalıb ortalıqda. Buna görə üzürlü sayın. Belə tez bazar göstərmək istədiyim şeylər var. Hansı ki onlardan biri bu göbələk. İlk dəfədir ki belə bir göbələk aldım. Sabahlar bir yemeği hazırlayacağım. Toyuqla və qaymaqlı. Qaymağım var burada. Geçen kaymaqdır. Ve yanında da belə bir makaron. Mən bunlara deyirəm. Düzü bunların adları fərqlidir. Trafilatadır. Edir, nə bilim, nə desə bilmirəm. Neysə, bilirdim adını əslində. Unutmuşam. Sonra girəzin yumurtasını aldım. Lavaş, çörək, xurma. Hə, sonra pesto almışam. Bu çörəyin üzərinə çəkib, hansı ki qızarmış çörəyin üzərinə çəkib istifadə edirəm. Qiyməti də 5-6 manat arasıydı. Son bunları almışdım öncədən. Su və bir də tort aldım. Ponça olmalıdır. Bunu orada çox təriflədir ki, belə dondurma dadındadır. Amma belə yedim, pis də deyil. Çox da belə super bir şey de deyil ki, ləzzətli bir şey de deyil. Pis de deyil. 11 manat idi qiyməti. Biraz da tərəvəz almışam. Belə bir badımcan aldım. Sabahları yumru. Xoşum gəlir belə badımcanla. Sabahları yemeği hazırlayam. 3 dənəsini düzeltmişik. Tahirə də çatır. Yox, 4 dənəsini. Bu da neçə? 5 dənəsini. Qaldı nə? Bunun ayıqqabısını alırdım. Bunu hara? Ay, Mərvə. Mamaya da kömək elədi, hə, qızım. Baba, bu moros. Aa, baba, bu da, bu da. Bax. Həm bu ada, bu moros idi, baba. Hadi bu da, hə, bunundur. Bunun, bu da bunundur. Yox. Bu. Bu bunundur. Yox. Deyən, baxım. A, bu da deyəsən. Hə. Sən de mənə tapda tapdın bunu yani. Yox, bu deyil, bəlkə bu da. Niyə, bu da deyil. Sen de merak ettim, ben takmalıyım anne. Tahir'e geldi. Tahir'e! Tahir'i götürdü. Tahir'e, sen bizim yolkanı görmüşsün. Gel sürpriz olsun sana. Çıkart, salam. Necesin? Josef'ini getirmişsin. Josef'ini. Ne deyirəm? Hı, ver bana bir tık ama. Işıqları yandırar. Ama karanlıkta daha geçengi olur. Yan. Tahir'e bak. Işıqları yandı. Ne bakı? Ben de kahvesim. Uşaqlara böyle makaron spagetti kimi elədim. Bir de nuggets yanında. Özümə de tomatlı sosla eləyəcəm. Xeyr, qapını heç kim açmaq olmaz, bilirsiniz. Mən atsaydım, mən ona vuracaqdım. Oturun. Mən qazanım. İkimiz də oturun. Hə, oturun orada. Biriniz o tərəfdə, biriniz bu tərəfdə. Gəl bura, Tahirə də burada. Yumun gözlər bizi. Ta-ta! Baby. Yan az dili şey. Sənə bir dərsin, mənə bir dərsin. Bu sənə, bu sənə. Oy, mənə ilk Bu mənə. Bəs mənə. Biz mən yazdığım axı, bu mənə. Bu da sənə. Yo, ca, zarafat edin. Yo, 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 siz. Sənə. Hə, bir ya hərəvi 8-dan verərsiniz, 3 dənə də ondan. Çox sağ ol, bəs. Sağ ol, çox sağ ol. Can, can. Vay!
Oturam. İçide göstərilib. Biraz gözlüyün, yaxşı, əl vurmayın. Çıxart, Mərva. Çıxdı da Mərva. Baxaq görək nə çıxdı onların içindən. Bir dənəsi çıxdı. Bu nədir? Bir dəqiqə mən stuksiyadan baxmalıyam. Hansı stuksiyası? Yoxdur, yoxdur. Aa, nələr çıxdı gör. Baxın bir dənə şey. Baxın mənimki. Mənki bu yaşıldı da. Olmasın Adgensidir bu gün. Ondan telefon gətirmişəm özümlə. Bəlkə döy qapını. Nərə? İsmail bizi. Aç İsmail. Adı Kürdüz. Salam. Merhaba keç. Haradasınız? Tahire. Gel. Mən öpmədiyim. Vay vay vay. Necəsiniz uşaqlar? Sağ olun. Çox sağ olun. Merhaba yemək var. Açam. Merhaba torta var ya gözəldi. Qayt. Qəşək çıxırsan videolarda. Mən qəşək çıxmıram deyə ona görə deyirəm. Məni çəkmə. Bəh bəh bəh. Nə bişirmişsən? Dolma. Aş, toyuq. Hamısını yiyəcəm. Mərva. Happy birthday to you. Açalım da uşaqlar. Böyük qız olasan, ay, solmaz. Ayaqları bu rəngli paltarları qoymuşdum yumağa nəsə yulduqdan sonra baxıram ki rəngləri qarışıb bir-birinə bütün şalvarın rəngi də bozarıb bilmirəm hansının rəngi çıxıb onu dəqiq bilmədim kaş belə bir fabrikdən belə bir vasitə almışdım da rəngləri qoruyur heyf kaş bundan istifadə edərdim əybi yox indi birazdan bir daha yuyacam ayda ümid edirəm ki rəngləri özünə gələr İndi öyrədirəm bunu. Deməli, Mərva. Bax, bunu, bu qələmi açırıq. Mənə bax. Baba, əzə dırnaqların bütün plastilin olub. Bax, bunu birinci bura edirik ki, qaşlar bura yapışsın. Başa düşdün. Sonra, birinci, ancaq bütün rəngləri qatmaq olmaz. Ancaq bir rəngi seçirsən, bir rəngdən işləyirsən. Bu rəng bitəndən sonra ikinci rəngi götürürsən. Başa düşdün. Daha sonra bunu ki biz bura batırdıq. Sonra götürürük bunu. Burada iki cür var. Biri var bax. Bax bura. Yumru hissəsi üstə qalacaq. Düz hissəsi görürsən bu fərqlidir. Bu da bax görürsən fərqlidir. Yəni bu altda olacaq. Ay baba. Bax qoy ora. Qoy. Bax sənə gəl göstərirəm. Biri belə. Deyən görüm, videoda da düşür. Hə, dayan. Bax, görürsən, bu hissəsi yumrudur. Bax, bura bax da. Bax, görürsən, bu hissəsi yumrudur. Bu hissəsi isə düzdür. Düzdür mü? Bu düz hissəsi düz. Bu, belə olmalıdır. Altda qalmalıdır. Ay, sabah, belə. Biz ancaq belə yumru hissəsi var, oranı götürməliyik. Bax, batırırıq bura. Sonra nə inirik? Bir dəqiqə, dağıtma. İndi başa düşdüm. Bax, gətiririk bura. Qoyuruq. Birlər ağ rəngdir. Bildin, Mərva? İndi götür, sən. Qız da bir şey deyirəm. Baxın, burada pəmbə var. Niyə pəmbə var? Düşüb onun içinə, əybi yox. Əlvi bura vurma da, yapışacaq axı. Hə. Bax, bu olmaz qısır, bu olmaz. Bir. Bir də. Hanı, hə. Qısır, bir. Hə, ay, sağ ol. Birlər orada, hə. Əla, afərin. Birlikdən bunları sifariş eləmişəm.
Elə 3 ədəd saç boyası. Nömrə tünd kaştan rəngi. Sonra ləkə çıxarıcı və ağardıcı. Bu saralmış, belə bozarmış parçaları parçaların rəngini ağardır. Çox qəşəng vasitədir bu. Bu da ki ləkə çıxarıcı. Deyim ki bundan tam olaraq belə razıyam. Yəni maşınkada çətin çıxan ləkələri çıxarmır. Amma qaynar suda bir qabın içində əllə yuduqda hə onda ləkələri çıxarır. Sonra ağız yaxalayıcı bu və bu seriya deyəsən təzədir. Deyəsən yox elə təzə olmalıdır. Maskadır, üz üçün maska. Mən kağız maskalarından çox xoşum gəlir. Gəlirəm Mərva. Və bir də hidrofil yağı. Bu dərindən təmizləyən makyajdan, kirdən dərindən təmizləyən bir yağdır. Makyaj təmizləyicilərin içində ən effektiv olanıdır. Və uzun müddət istifadə edir. Zəng gəldiyi üçün videonu dayandırası oldum. Deməli, dərimizi, üzlərimizi dərindən təmizləmək üçün ən effektiv məhsul hidrofil yağıdır. Yəni bu misilyar sudan da, gellər, üz yuma gellərindən də üstün bir vasitədir. Deməli, bunu dəriyə necə tətbiq etmək lazımdır? Əlimiz də və üzümüz də nəm olmamalıdır, yəni yaş olmamalıdır. Quru dəriyə tətbiq etmək lazımdır və masaj formasında, baxın burada qeyd olunub, göstərilib, 30 saniyə ərzində masaj edərək quru dəriyə çəkmək lazımdır və daha sonra isə isti, yəni qaynar yox, isti su ilə təmizləmək lazımdır. Yəni dəridə çox saxlamaq olmaz. İnsan dərisi məsaməli olduğu üçün bütün çirkmi deyim, makyaj qalıntılarımı deyim, nə qədər üzdən təmizləsək də daxilə dərinin dərinliyinə qədər ki hopullar. Ona görə bu hidrofil yağı bütün bu çirki makyaj qalıntılarının hamısını dərindən təmizləyir. Bunu artıq ikinci dəfədir alıram. Yəni nə ki fabrikdə, digər firmalarda da tapa bilərsiniz. Belə, nəsə qızlar, videomu burada tamamlayıram. Videoya dəstək olsanız çox sevinərəm. Sağolaşıram sizlərlə. Gələn vlogda görüşənə qədər. Hələlik.